Şimdi sabahın hayır. Ne tadı şirmem be. İstirahate gelmişsin diyese. Ha, balığa gelmiş. Balık olma gelmişsin. Allah balığı versin. Allah kemal olsun. Çıkart göre ne çıkart atsın. Veresinde ne var? Yosun çoktu. Yosun çoktu. Azırka yosun gelip. Ey bir olar. Güzel bir hava. Hava geçerdi ya yavasın. İstirahat. Gelmiş bir balığa. Tutmuşsan şimdi. Bu tuttuğumuz budur. Daha. Üçte. Allah versin. Değerinde. Geldiğimiz 10 dəyədir. Yaz ayı. Hə? Çay gətmişəm, ay içmək istəyirsən içək. Sənin çay biraz damı yox, bu qırmağım bu dəyir, bu da görək tuta biləcəm balıq. Çubuğu gətirdin mi? Hı? Çubuğu. O çubuğu gətmişəm, çumkadadır. Maraqlı TV-dən hər kəsə salam olsun dostlar. Videoları bəyənib kanala abunə olmağı unutmayın. Gəlmişik Şirməmmədlə balıq tutmağa, balıq ovuna. Şirməmməd qırmağını çəkir, görək nə göstərəcək. Balık sezonu dendi. Hı. Yosun. Yosun. Ya bu kırmağa brava değir. Brava çek. Bu çek. Daha bunu da. Diğer kırmağım var da suda. Bada o çek. O vururdu. Bir kaçacak. Ala bunu ye. O yok. Ben de atayım. Evet çeş. Bunun üstünde olacak. Taze botlar da giymişsin. Ne o? Sapa bu. Kaldır öyle. Anne. Yeşesinden dedi. Sen bir aktif dedesin ha. Evet, ben ne olsun, şimdi atmıştım. Derin de atmıştım ki. Şimdi şimdi kurmağın ne boyda dolasa. Ama o kran istey lastik ala ona da la. Hatta su kalkacağını deyince de o boyda kırmak ola. Beş on beş diye şimin kırmağı. Değmedi. Ce çay iç. Sen oluyor balık.
Ama sen şey, ikisini birden çıkartacaksın bir yanda. Sen çıkartabilirsin. Bir de çeki getiririm sen. Aç deyir, hələ qaçdın. Qar qoymadım, tutdu, su qoymadım, qaçsın, tutdum. De. Da yığır. Şöyle bir es kimi tutacak. Hal-hazırda girip suyun içine va bir diye tutdaq reçi. Bakın şimdi. Heh, mübarəkdir şimdi. Sağ ol. Allah versin. Bakın. Yo, tanımır bizi bu. Birinci dəfədir rastlaşıb bizi yine. Su qalxıb. Onun içindeki balıq zəif dəyir. Gözəl hava var ancaq. Ne kadar tutmuşsan? Ben balıklarım dedi. Allah verecek. Tutmadım şimdi. Görsen körpüden atıldılar o da. Bəxti bir daha sına. Bir daha da sına. At törnən. İtə dönüb bir yerə şimdi. Balıq dəyəmir itə dönüb. Qırılmağı da tay nağıda yerə oradan bıraktır, burada bıraktır. Qırılmağı da bir de 5-15. Zəiflədi ya, bir ağa yaxşı dəyirdi balı. Saat 10'un yarısı gəlmiş. Artıq saniyəsədə 11'ə 12'ə işləyib. 12'ə 5 dəqiqə işləyib. Hələ ki zəifçilikdi. Kim balığa gəlmək istəsə belə də su qalxıb, balıq zayıf. Cəmat daha yer tapalmır qırmaq atmağa. Qırağlarda qalmışdı deyə su qalxıb. Girmək olmur suya. Qırmaq atmaq olmur, ilişir qalmışlar ya da. Səhər biraz yaxşı dəydi. Yavaş kimi dəymişdin sən deyirə. Səhər biraz yaxşı dəydin, zəiflədi.
Çıxar görək nə çıxarsan. Ürəyimiz qurtardı ta çıxar. Daha baş Şir Məmməd çıxartdı bir də. Allah belə kətişmə. Onun ayaqları da var deyəsən balığın. Onun da çox ayağı var üstündə. Belə dostlar, kanala abunə olmağı unutmayın. Biz də maraqlı videolar çəkib sizlərə təqdim eləyəcəyik inşallah. Şinok nə qədər girdi suya görək birisinə gətirir bu. Yaredana girib suya. Məşhur balıqçılar kimi kanaldan bir dəyə nəsə çıxadır qara. Balığı da var, hal-hazırda qırmağın üstündə bir dənə. Gətir, bəri götürürüm. Ver, bəri götürürüm. Ver, bəri götürürüm. Yavaş yavaş ver, bəri, bu qırmağı ilişib də ver bura. Ver bura dənə götürürüm balığı. Gəl, gir suya. Şimi balığına qovuşdu axırı ki. Götür də düşəcək qaçacaq indi. Hə. Allah bərəkət versin şimi. Bayaqdan bu qədər zəhmətə dəyər. İmkan vermədi qaçsın. Ay, evlən vəziyyət çəkirəm. O qədər əziyyət çəkdi axırı ki çıxdı birdə. Allah bərəkət versin. Sağ ol şimi, sağ ol. Bobla indi gəldi. Atmağa dəyər qırmaq. Biraz zəif idi. Dəymirdi. Şimin də balığın biri qaçdı getdi. Üçdə idi, biri qaçdı, düşdü suya. Yalandan basır bağlayır. İki deyər, ləzətdi bobla. Ne kadar balığımız var.